mütəxəssislər bəzi maraqlı məlumatları ictimaiyyətlə bölüşüblər. Belə ki, bir neçə xərçəng növündə pasiyentlər daha çox bağırsaq işində pozulmadan şikayətlənir. Medisina xəbər verir ki, xərçəng çox zaman başqa əlamətlərlə maskalanır, ciddi təhlükə yaratmır. Adətən bu, 3 xərçəngdə bağırsaq funksiyası pozulur. Bunlar mədəaltı vəz xərçəngi, yumurtalıq və bağırsağın müxtəlif segmentlərinin şişləridir. Pasiyentlər daha çox qarında köp, şişkinlik, qəbizlik, ishal, ağrıdan şikayətlənir. Mədəaltı vəz şişində həzmsizlik, bəzi qidaların həll olmadan xarici, müəyyən qidaları yiyəndə ağrı olur. Yumurtalıqda qəbizlik və ya ishal olur. Eləcə də qarından belə ağrı yayılır.